Prezident İlham Əliyev sentyabrın 9-da Şəki şəhərinə gəlib. Dövlətimizin başçısı Şəki şəhərinin mərkəzində xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsini ziyarət edib, önünə güldəstəsi qoyub. Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov prezidentə son dövrlərdə Ulu öndərin abidəsinin ətrafında ümumiyyətlə şəkidə həyata keçirilən abadlıq, quruculuq işləri barədə məlumat verib. Sonra prezident İlham Əliyev Şəkidə Heydər Əliyev mərkəzinin təməl qoyma mərasimində iştirak edib. Dövlət başçısı mərkəzin layihəsini əks etdirən stendlərə baxıb. Həmçinin dövlət başçısına məlumat verilib ki, mərkəzin tikintisi Ulu öndərin xatirəsinin əbədiləşdirilməsi məqsədini daşıyır. Burada dahi rəhbərin irsinin öyrənilməsinə və təbliqinə geniş yer ayrılacaq mərkəzin ümumi sahəsi 5629 kvadrat metr olacaq. Ərazidə Heydər Əliyev parkı, Bayraq Meydanı və Şəki şəhər icra hakimiyyəti üçün yeni binada inşa olunacaq. 3 mərtəbədən ibarət olacaq Heydər Əliyev mərkəzində Ulu öndərin həyat və fəaliyyətindən bəhs edən muzeyin, 230 nəfərlik oxu salının, kitabxananın, sərgizalının, toplanı və tədris otaqlarının, Linqafon kabinetinin, həmçinin digər təyinatlı bölmələrin yaradılması nəzərdə tutulur. Prezident İlham Əliyev Heydər Əliyev mərkəzinin təməlini qoyub Həmçinin prezident İlham Əliyev Şəkidə Mirzə Fətəli Axundzadə adına Mədəniyyət və İstirahət parkında gündənqurma işləri ilə tanış olub. Dövlətimizin başçısı, Azərbaycan milli dramaturiyasının banisi, böyük mütəfəkkir Mirzə Fətəli Axundzadənin parkda ucaldılmış abidəsinin önünə gül dəstəsi qoydu. Şəki şəhər icra hakimiyyətinin daxili imkanları hesabına aparılmış yenidənqurma işlərindən sonra ərazi tamamilə simasını dəyişib. Burada şəhər sakinlərinin istirahəti üçün hər cür şərait yaradılıb. Ümumi sahəsi 7 hektar olan parkın 35000 kvadrat metr ərazisində yaşıl loq işləri görülüb. Müxtəlif dekorativ ağaclar və gül köülləri əkilib. Parkda uşaqların da istirahətlərini maraqlı keçirmələri üçün lazimi şərait yaradılıb. Prezident İlham Əliyev parkda görülmüş işlərdən razılığını bildirib. Daha sonra Prezident İlham Əliyev Şəkidə 4 ulduzlu Şəki pa vas otelininin açılışında iştirak edib. Dövlət başçısı otelin rəmzi açılışını bildirən lenti kəsib Qeyd edək ki, ümumi sahəsi 8000 kvadrat metr olan Şəki Palace otelinin tikintisinə 2007-ci ilin mayında başlanıb. Otelin binası 2 hissədən, aşağı və yuxarı korpuslardan ibarətdir. Müasir havalandırma sistemi ilə təchiz edilmiş otel kompleksinin eyni vaxtda 100 nəfərə xidmət göstərməsi nəzərdə tutulub. Oteldə 40 adədə işçi çalışacaq. Prezident oteldə yaradılmış şəraiti yüksək qiymətləndirib. Həmçinin dövlət başçısı Şəki səfəri çərçivəsində taxıl anbarı və dəyirman kompleksinin açılışında da iştirak edib. Prezident İlham Əliyev dəyirmanın iş prosesindən bəhs edən filmə baxıb. Dövlətimizin başçısına Karatoldinqin əzmlində fəaliyyət göstərən müəssəslərdə istehsal olunan məhsullar barədə məlumat verilib. Bildirilib ki, burada əsasən düyü, un, makaron, qarabaşağ və digər məhsullar istehsal olunur. Azərbaycan prezidenti kompleksi işə salıb Qeyd edək ki, layihənin icrasına 2010-cu ilin sonunda başlanılıb və 2012-ci ilin avqustunda başa çatdırılıb. Dövlət başçısı kompleksdə yaradılmış şəraitdən razılığını bildirib. O cümlədən prezident İlham Əliyev Şəki səfəri çərçivəsində bu rayonda 423 məcburi köçkün ailəsi üçün salınmış yeni qəsəbənin açılışında iştirak edib. Əvvəlcə dövlət başçısı Şuşadan olan məcburi köçkün Vaqif Hüseynovun evində olub. Sonra prezident İlham Əliyev qəsəbədə tikilən 360 şagird yerlik Ağdam 29 nömrəli köşkün tam orta məktəbinə gəlib. Burada qəsəbə sakinləri dövlət başçısını hərarətlə qarşılayıb. Prezident İlham Əliyev bədii özfəaliyyət dərnəkləri üzvlərinin çıxışını dinliyib. Sonra dövlət başçısı məcburi köçkünlərlə görüşüb. Mən əminəm ki, gələcək illərdə də yeni qəsəbələr tikiləcək. Hal-hazırda 120 min məcburi köçkü bu belə gözəl buna bənzər evlərlə təmin edilibdir. Ancaq hələ də o qədər də yararlı olmayan şəraitdə yaşayan köçkünlərimizin sayı kifayət qədər çoxdur. Onların problemlərinin həlli üçün biz çalışırıq, çalışacağıq. Daha sonra dövlət başçısı 29 nömrəli tam orta məktəbdə yaradılmış şəraitlə tanış olub. Məktəbin müəlliməsi Aysel Mustafaova, Şəki şəhər 20 nömrəli məktəbin direktoru Mayis Səlimov, Milli Məclisin deputatı Yaqub Məmmədov məcburi köçkün ailələrinə və Şəkinin inkişafına göstərdiyi diqqət və qayğıya görə Azərbaycan prezidentinə təşəkkür edib. Daha sonra dövlət başçısı 29 nömrəli tam orta məktəbdə yaradılmış şəraitlə tanış olub. Azərbaycan prezidenti məktəbin idman zalında şagirdlərin nümunəvi çıxışlarına baxıb Prezident İlham Əliyev qəsəbədə yaradılmış şəraiti yüksək qiymətləndirir.